UEFA Avropa Ligasının grup mərhələsində 3-cü turun oyunları keçirilib. Kipr səfərinə yollanan Manchester United Amonya ilə üz-üzə gəlib. İlk hissə meydan sahiblərinin minimal üstünlüyü ilə yekunlaşsa da, fasilədən sonra vəziyyət dəyişib. Qırmızı şeytanların 3 topuna Amonya ancaq bir dəfə cavab verib. 3-2 hesablı qələbə qazanan İngiltərə təmsilçisi 6 xalla İ qrupunda ikinci, bütün oyunları uduzan Amonya isə 4-cü yerdədir. Ötən turda Ferencvaroşa məğlub olan Monaco bu dəfə Trabzonsporu qəbul edib. 4 qolun vurulduğu maç Knyazlık klubunun qalibiyyəti ilə başa çatıb. 3-1 hesabı ilə güclü olan Monaco Ferencvaroşla birlikdə 6 xal toplayıb. Komandalar 1-ci, 2-ci yerləri bölüşdürür. Trabzonspor və Sırviyana Zvezda isə 3 xalla 3-cü, 4-cü pillələrdə qayalaşıblar. London səfərində Arsenalla qarşılaşan Budo Glimt böyük hesabla məğlub olub. Topçulardan Nketiah, Holding və Vieira'nın zərbəsi dəqiq alınıb. Arsenal, Budo Glimt 3-0. 6 xal toplayan İngiltərə komandası A qrupuna başçılıq edir. 4 xalı olan Norveç kolleksivi isə ikincidir.